al bağımı şirin dil, şirin dil, şirin dil. Al bağımı şirin dil. Ne değilse yap desin, özlümdür şirin dil. Ne değilse yap desin, özlümdür şirin dil. Ne değilse yap desin, öz dilimdir şirindir. Ne değilse yap desin, öz dilimdir şirindir. Şirin dil, şirin dil, ana dili şirin dil, şirin dil, şirin dil, ana dili şirin dil. Hem tabiptir hem merhem, şirin söhbet şirin dil. Hem tabiptir hem merhem, şirin söhbet şirin dil. Hem tabiptir hem merhem, şirin söhbet şirin dil. Hörmətli müəllimlər və dəyərli qonaqlar, beynəlxalq ana dili münasibəti ilə təşkil etdiyimiz tədbirimizə hamınız xoş gəlmisiniz. Allah şəhidlərimizə rəhmət etsin. Şirin kimi, güzelsin şirin kimi, şirin kimi, şirin kimi, güzelsin şirin kimi. Seven gençler isterim, Ferhat'la şirin kimi. Seven gençler isterim, Ferhat'la şirin kimi. Soylu qalstuklu körpə çiçəyi, bu boyda məclisdə səndən savayı, öz ana dilində kəlmə kəsərək, bir nəfər danışan olmasa belə, ədalı xanımlar, qarın kişilər oxuyub keçsə də yad gözlənməli, sıxırma ürəyim, darıxma canım, səni bu daş duyar, bu divar duyar, səni bu yer duyar, bu hava duyar. Şeir söylədiyin cingiltili səs, nə sənin səsindir, nə mənim səsim, ulduz pıçıltısı, şimşək şarayı, vətənin səsidir, vətənin səsi. Məzar toprağından, Nesiminin doğduğu şehirlerden, Türk dünyasının sandığı bölgelerinden birisi olan Kerkük'ten, Türkmeneli'nden sizlere kucak dolusu selam ve sevgiler verdim. Aramızda yoktu siz biz. Hepimiz biri, dilimiz de birdir, soyumuz da birdir, kökümüz de birdir, özümüz de birdir. Dilimdir, dilimdir, alma dilim dilimdir, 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 alma dilim dilimdir. Yani bizim dilimiz, bayağı dediğim gibi bizim o medeni iç coğrafyamız o kadar genişti, o kadar hudutları ama o medeni irsin de ruhu bizim ana dilimiz. Bu medeni irs bizim oturuşmuş ənənələrə söykənən, o ümumi bəşəri dəyərlərə söykənən fəaliyyətlər nəticəsində formalaşır. O irsi de bugün yaşadan bizim ana dilimizdir. Eğer biz ana dilimizi ve onun saflığını koruyabilmesek, o irsi biz itirə bilərik. Ona göre ben bugün hem benden evvel söyleyen ədiblərimizə deyərdim, minnətdaram ve Almaz xanıma minnətdaram ki, bak bu dilin keşiğinde siz de durursunuz. Bu çok büyük töhfədir bizim dilimizin yaşamasına. Onların sınavlı yad ülkelerinde ilçe yazdıktan seslendi adı. Sağ ol ana dilim beni hiç yerde. Ümetsiz koymadın, yalnız koymadın.
ey vətən düşün, bil ki sənindir bu vətən. Sabahın, həm bugünün, həm dünənindir bu vətən. Sənin öz dövlətin, öz millətin, öz cəddin var. Vətən uğrunda öləndə ölümündən doğular. Biz vətən məcmuəyə aşıqı sülh əsgəriyik. Biz vətən naminə ölsək, dillərdən diliyik. Səni öz ulduzunun bağına basmış ilanım, dedi Öndər, beni bayraqdakı üçləşdən alın. Məni xoşbaxt eyləyən öz sevimli dilimdir. Məni xoşbaxt eyləyən öz sevimli dilimdir. Məni xoşbaxt eyləyən öz sevimli dilimdir. Bir milletin varlığı zirvelere hemşe gayret kocalan bayrağından başlayır. Ayak koyup doğulduğu vətəndə, ayak koyup gezdiği torpağından başlayır. Danış, çatdır herkese. Bir halk kimi biz kimiz? Bir devlet kimi, bir millet kimi biz kimiz? Danış, çatdır. Türk dillerine mensup olan, o grupla mensup olan bizim dilimiz dildir. Ancak o 23 dil kimi bizim de özümüzün dilimiz var. Biz öz dilimizi gelip hiç bir başka dile ne karıştırmalıyız ne de ona yapıştırmalıyız. Bizim özümüzün dilimiz var. Her bir dile ben hürmet ehtiramı bildiririm. Ama öz dilimizle, Azerbaycan diliyle hesap edirəm ki, her birimiz biz fəxr edərik. Bir yürüyüp ben denemiş kek yaşağına layla çalır. Gelin iller öptü, yaşa doldum. Anladım ki ana dilim yüreğimden çıkmaz benim. Doğransam da dilim. Benim anam savadsızdır. Adını da yaza bilmir benim anam. Ancak mene say öğredim, ay öğredim, il öğredim. En vacibi dil öğredim benim anam. Özümüzün adımız var, Azerbaycan. Özümüzün dilimiz var, Azerbaycan dili. Ve çok da güzel dilimiz var. Çok zengin dilimiz var. Çok böyle lezzetli dilimiz var. Benim için Azerbaycan dili her şeyden azizdir. Milletin milliliğini saklayan onun dilidir. Müstakil Azerbaycan'da Azerbaycan dilini devlet dili ettiğimiz gibi cemiyetimizde de halkımızın içinde de Azerbaycan dilini mütlak hakim dil etmeli. Umumiliği de Say
dilim, ana dilim. Ey Türk oğulları, dinlisin bir sözünü, dünyanın heç bir dilinə, bir oğul sorparını, dünyanın heç bir dövlətdə dəyişməyin. Onu qoruyun və gələcək nəsillərə göndərin. Öz dilimdə bəxtiyaram, onsuz üzüm gülən deyil, ana dilim ölən deyil. Həm arazam, həm də kürər, axıb Xəzərə tökürlər. Dilim ölsə, mən də öləm, ana dilim ölən deyil. Hər kəs anasını, vətənini sevdiyi kimi, ana dilini də sevməli. Mənim qorqud dilim, ələsgər dilim, ömrümün naxşı, bəxtimi xalı, dadda şirinliklə, bal, şəkər dilim. Dərdli anaları barından qopar, neçə yol dağlar, əzilən dilim. Ruhuma işləyən qanımı hopar, sazın pərdəsindən süzülən dilim. Əgər məndən soruşsalar ki, milliyyətcə kimsə, nə ilə deyərəm? Azərbaycanlı. Müsahibim inat göstərib öyrənmək istəsə, sərvətdən, dövlətdən, naz-nemətdən nəyim var? Qürur hissi ilə deyərdir. Bütün kainat, yer üzrə təsvir və tərənnüm etməyə qadir sözü, ana dilim var. İstimai xadim, yazısı, dramaturg Cəlil Məmmədquluzadə. Amma Elşən, o ki bizim söz deyil axı. Buro yerinə qardaş, lütfən yerinə xahiş edirəm demək daha gözəl səslənmirmi? Biz dilimizi belə korlasaq, gələcək nəsillər bizi necə anlayacaq? Nazlı, sən çox olqanlısan, dünya dəyişir. Xoş gəldin ey millətimizin ağsaqqal Dədə Qorqud. Bizə dərs ver, bəlkə bu gənclər sənin bu nəsiyyətini başa düşərlər. Dizini etiqanafız, elini də etiqanı. Dədə, mən sadəcə elə düşünürdüm ki, belə daha müasir görünürəm. Müasirlik elmdədir, irfandadır qoxud. Amma kökə olmayan ağac, qurumağa məhkumdur. Nazlı, qızım, sən də görün bu dil sənə nəyi xatırladır? Dədə, ana dili mənə anamın laylasını, bayatlarımızın kədərini, zəfərimizin qürurunu xatırladır. O bizə Şah İsmail Xətaydən, Səməd Vurğundan qalan əmanətdir. Evləriniz önü lalə, saqit olur sevgiyale, yoldaş olur, düşək olur, dinlə yarım dinlə, əsmər yarım dinlə, dinlə. Nəhayət mən qərar verdim. Mən öz dilimi, öz ana dilimi öyrənəcəm. Hər bir ölkənin ən böyük silahı onun öz dilidir. Şimdi şəbalılar, görmələrin gözəldir, həyata sevin satan, uşaqların gözəldir, yerlər gözəldir, dalğadan ana dilim, dedikcə bitməz şiirim, daha dönür ürəyim. Bir açanda ilk dəfə ana söyləmişik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnı
Anamız Laylanı, anamız öz südüyle içirir ruhumuza bu dildə gülə-gülə. Səndə necə bilindik mənim mədəniyyətim? Tam şöhrəti saxlanır. Mənim adım tanınsa, namusum vicdanımsa. El doğma dilində danışmağa ar bilər, bunu iftixar bilər. Modalı ədəbazlar, qəlbinizə oxşamır, qoşmalar, pilli sazlar. Qoy bunlar mənim olsun, ancaq vətən türəyi sizlərə qənim olsun. Ki biz bugünü yaşayırıq. Öncə Ali Baş Komandan İlham Əliyevə minnətdarlığımız sonsuzdur. Bizi bugün üçün, bax bu cür sevincli günləri yaşadan şəhidlərimizə Allah'tan rəhmət diləyirik. Yaralarımıza, qazilərimizə, veteranlara can sağlığı arzulayırıq. Yaşasın Azərbaycanım, yaşasın Azərbaycan dilim, yaşasın, var olsun sizin hər biriniz. Əziz qonaqlar, bununla da Beynəlxalq Ana Dili Gününə həsr olunmuş tədbirimiz sona çatdı. Gəldiyiniz, təşrif buyurduğunuz üçün sağ olun. Var olun. Ferhat çapandan yadına şirin düşer. Ferhat çapandan yadına şirin düşer.